İstər yani daxildə olsun, yani İranın daxilinde, istər İrandan kənarda ayrı-ayrı yerdə olsunlar. Bilirlər, bir kanalları var ki, açıqdır, açıq mikrofondur. Orada sözlərini deyirlər. O televizyon vasitəsilə o millətin səsi harayı dünyaya çatdırılır və qoymurlar. Yani bundan sonra o millətə hər hansı bir zülm edilsin. Çünki bu örtbastır eləyəncə, bilinməyəndə təbii ki, bir faciye dönə bilər. Biz indiyə qədər, yəni imkanımız qədər, bizim əlimizə çatan bilgilər, məlumatlar qədər nə lazım olubsa, güneydə nə baş veribsə biz onları televizyon olaraq həmişə, hər zaman sizə çatdırmışıq. Hətta bəzən programdan kənar, növbədən kənar, yəni o, bizim o cədvəldən kənar işlər də lazım olanda yəni görülür. Və bəzən hətta belə saatlar, dəyişik saatlarda da biz bu işləri görməyə hər halda biz cəhd göstəririk. Traktor haqqında da bu günləri çalışacağıq ki, bir qısa söhbətimiz olsun. Bir film gözləyirik. 4-5 dəqiqəlik, yəni bugünkü oyundandır, oyunun gedişatından və eləcə də tamaşaçılardan, tərəfdarlardan videolardır ki, əlimizə çatan kimi, biz hazır olan kimi biz onu da sizə təqdim edəcəyik. Sadəcə mən traktor haqqında hələlik qısa bunu deyim ki, çox təəssüflə 2-2 hesabı ilə Damaşdim ilə yəni bərabərə qaldı Qurd dərəsində, Səhənd stadiumunda və bu traktor üçün eləyə bilərdi, şans var idi ki, istiqlalı yəni önləsin. Birinci yerdə davam eləsin, öz liderliyini saxlasın və xalını çoxalsın bu yolla, amma çox təəssüflər olsun ki, bu mümkün olmadı ki, verilişimizin gedişatında mən qısa da olmuş olsa, bugünkü oyunu əvvəldən axıra kimi mən də seyr etdim, öz yəni, fikirlərimi də sizinlə paylaşacağım. İndi dünyanın bütün aparıcı radiolarında, televizyonlarında, mətbuatında daha çox söhbət Sandy qasırğası və yaxud Sandy qasırğası ki bir növi gözlənilən, əlbəttə deməzdim gözlənilməz, gözlənilən bir qasırğaydı ki öncədən elan etmişdilər, Haiti də başladı, Haiti tərəfdə çoxlu itkilər verdi, çoxlu dağıntılara yəni səbəb oldu və nəhayət ki bu günləri, yəni New York'a çatdı, New Jersey'ni orada o ətrafda yəni bir qədər İnsanların yaşayışında yani demezdim her yeri vurdu dağıttı ama bir sıra dağıntılar da var ve yaşayış sanki dayanmış kimi yani gördü çünkü bu Amerika özü de elan etti ki əsrin en büyük yani kasırgasıdır bu ve hala da devam edir 24-20-36 təxminən saatdan sonra ehtimal verirlər ki bu daha Amerikanın 12 əyalətlərində bu gəlib çatacaq. Əlbəttə New York'a tərəf gələn bu qasırğanın sürəti daha çox olub, saatda hardasa %60-dan yuxarı və görürsünüz ki, əgər o büyükəlikdə o yerin dibindən o ağacları güvə götürübsə o qasırğa, siz təsəvvür edin ki, yəni bunun gücü nə qədərdir. Və ona görə də Təxminən Amerikanın özünün rəsmi açıqlamasına görə 50 milyon insan həyatının fəaliyyəti dayandırılıb. Bir çox elektrik şəbəkələri sıradan çıxıb. Hətta bəzi yerlərdə qasırğanın yəni nəticəsində qar, göydən qar da yağıb və bu bir qədər olayı yəni çətinləşdirib, soyuq havaya yəni təbdil edib. Dediyim kimi, elektrik şəbəkələrinin kəsilməsi nəticəsində bir neçə yerlərdə hətta partlayışlar əmələ gəlib New York şəhərinin özündə də və qasırğanın nəticəsində suyun yəni aşıb daşması və bəzən bəzi yerlərdəki sular üzərində bəndlər vurulmuşdu, o bəndlərin qırılması nəticəsində bir çox şəhərlərə su daxil olmuş. Metro istansiyaları fəaliyyətini dayandırmış, çünki metronun içinə qədər həmin sular bir çox yan istansiyalarda su basıb sel surətində və nəticədə də hələ də yəni tətildir New York, Washington, yəni ölkənin paytaxtı Washington DC-də eyni
aqibətlə, yəni yaşamasa da, amma qasırğanın ora çatması nəticəsində o paytaxt da tətildir, sabahlar da tətildir, bütün məktəblər, bütün iş yerləri və milyonlarla insanlar bir çox yerlərdən köçürülüb. Təbii ki, bütün bunların hamısı həzinə, yəni tələb eləyir, zaman tələb eləyir, insan qüvvələri, yəni burada tələb eləyir. Ona görə də Amerikanın Cumhurbaşqanı Prezident Obama, yəni şəxsən özü bu qasırğanı millətə bir müraciət elədi və bu qasırğanı və yaxud bu tufanı ciddiyə alın dedi və bəyan elədilər ki, siz o yerləri, deyilən yerləri təxliyə etməklə iki xidmət etmiş olursunuz. Biri budur ki, həm öz canınızı, öz ailənizin canını qurtarırsınız. İkinci odur ki, sizə imdada gələn insanların da canını təhlükədən qurtarırsınız. Çünki əgər biri bu məsələlərə, bu yəni xəbərdarlara qulaq asmasa, qalsa və məcbur da hər halda ora imdadı yardımlar getsin, kömək getsin və o köməkçilər özləri də hər halda eləyə bilər ki, ağır bir nəticə ilə üzləşə bilər. Yəni, hər hansı bir olaylar onlar üçün də baş verə bilər. Ona görə deyildi ki, yəni iki gözəl bir iş bununla görmək olursunuz ki, xoşbəxtlikdən yəni əksərən məntəqəni tərk ediblər və hal-hazırda deyilənə görə 16 nəfər yəni bu həyatını itirib, böyük rəqəmdir, yəni bu çox böyük bir qasırğanın qarşısında bu onu göstərir ki, yaxşı yəni tədbirlər görünüb, planlar görünüb. Çünki mən verilişdən biraz öncə televiziyonda bəzi videolar gördüm, görüntülər gördüm, insan dəhşətə gəlirdi. Yəni o, yəni o xarabləri, o yerləri ki vurub dağıdırdı, o tufan, o molçu gəlirdi və bəzən elə bir molcular var idi ki, bir evi güvə götürürdü. Yəni siz təsəvvür eləyin ki, nə qədər bu daha çox yəni bu qasırğada güc olubdur. O baxımdan bunun qarşısında hələlik yəni indiyə qədər elan eləyiblər ki, 16 nəfər çox böyük bir rəqəm deyil və çox güman ki 10 ila 20 milyard dolar yəni xəsarət nəzərdə tutulur bu tufanın xəsarəti. Hər halda Amerika kimi bir ölkə üçün bu da böyük bir rəqəmdir. Elə bil məsələn biz hardasa gedib oturub kafedə bir çaydan, kafedən filandan içirik. Ona görə böyük ölkədir, böyük iqtisadiyyatı var bunlar. Əsas odur ki, ona görə bunlar çox təkid eləyir ki, dağıntılar önəmlidir, evinizi boşaldın, lazım olan, yəni sizə şəxsi nə lazımdırsa onu götürün, tərk eləyin, uzaqlaşın və canınız salim qalsın, özünüz salim qalın. Budur insana, buna görə, yəni buna deyərlər dəyər. Hətta prezident təbliğatı dayandırıldı. Ki bilirsiniz, artıq 3-4 gündən sonra seçkidir və ona görə də yəni o yerdə ki, o vaxt ki, qızğın bir dövr idi. Hər iki, yəni tərəf, həm Mitt Romney, həm də ki, Prezident Obama, yəni bu bütün təbliğatları dayandırdılar. Ki, əsasən güclərini, imkanlarını sərf eləsinlər ki, bu insanları necə o fəlakət zonasından uzaqlaşdırsınlar. Ki, bu özü də yalnız Amerika kimi, qərb kimi, yəni ölkələrə aid olan bir adət, ənənədir. Əlbəttə, mən bunu da deyim ki, təxminən 10 mindən çox, yəni sərnişin uçaqları dayandırılıb. Demək olar ki, uçuş o bölgələrdə yoxdur. Bir neçə əyalətlər var, orada qətiyyən uçuş yoxdur. Bu da ki, təbii ki, yenə də təkrar edirəm ki, insanların canının təzminatı, yəni zəmanət üçündür ki, bu Amerika dövlət olaraq bu məsələni mən deyə bilərdim ki, layiqincə yəni yerinə yetirdilər. Əlbəttə, hala davam etməkdədir. Çünki bunu biz hiss eləmirik burada. Chicago-nun özündə çox az hiss olunur bu külək formasında. Onun üçün ki, bu yəni Chicago, yəni ümumiyyətlə Illinois əyaləti okeana bağlı bir çıxışı yoxdur. Yəni sadəcə Michigan gölünün qırağındadır və o yerlərdə ki, okean qırağındadılar. Məsələn, Virginia-dır, elə Washington özüdür, New Jersey-dir, New York-dur və çoxlu, yəni ayrı-ayrı əyalətlər ki, indi xatirimdə deyil. Buna görə də biz sadəcə mən istədim ki, gündəmdə olan bir mövzudur bütün mətbuat. Mən istərdim ki, verilişimizin bu qismətində biraz öncə, yəni verilişə bir 10-15 dəqiqə qalmış,
bize bir mektup gönderdiler, e-mail vasıtasıyla.